qorxulu, çətin heç nə yoxdur. Biraz küyə düşdünüz, 2 dənə gol buraxdınız. Elementar səhvlər əvvəldə pas oynayamadı, gol buraxdı. Heç nə olmaz. Hələ qabaqda 25 dəqiqə vaxt var, o 25 dəqiqə 25 dənə gol vurmalı. 3 dənə oyunçu olur. Yaxın olur. Biri düşür əlbəttə. Siz qalış oyunçularla hamısı arxamızda gəzir. Qabaqda niyə saxlamırsınız? Elvin tələsmək lazım deyil, hara gəldi. Oyunçu açılıbsa ver oyunçu ya. Sən tələsirsən, heç bir topu çıxardasan, heç bir topu çıxardasan. Qabar yaxşıdır, Mamedlər oldu, istifadə elədi. Orxan, yaxşıdır. Yəni, udmağı da qoydum bir dağa. Düzgün futbol oynayaq. Epizodlarla düzgün oynuruq, bəzən isə oynamırıq. Biraz bizi sıxan kimi, Əliyev sıxır da, sıxacaq da, rəqib resimi, təzik edir. Topu özümüzdə saxlamağı bacara. Məhəmməd, standart səhvlər edirsən, sən niyə başlayırsan? Sən istə ki, adam sahə çoxalsın, ilkin başlasın. Bir nəfər artıq top istəsin. Top istə, qorxma. Burda yəndirəm, ilkin, dedim axı uzun oynayır. Abbas, ilkin uzun oynayır bu adamlar, bunlar ancaq uzun pas verirlər. Biraz bu belənsi aktiv olun, başa düşdünüz məni? Birinci topu birinci qəbul eləmək üçün, baxın, kimə ötürəcək pası? Çalışırıq vurubça, ola gözü içəri pas gedirlər qabağa. Neyini meyla, biraz sıxlaşmağa və kompaktlıqı yaradırlar. Məsafəni balacaşdırın. Qol vurduq əla, dalı gen olmalıdır. Aftereyim. Fərid, malacəs, yaxşıdır. Pas verdim, qapar burada əla. Radajay takşı. Həmən kim başda? Orada birinci qolda səhv səndə də var. Çıxdın, diyandın. Niyə? Çatmasan da çıx üşəyə, sən ona pazlot elədin ki, o primat eləsin, başın qaldırsın, vursun. Sən ona vaxt verdin. Vermə vaxtı ona, niyə verdin vaxtı ona? Top gələndə bu sənin üçün peşəkar döyürlər, klas döyür o dərəcə ki, o dəqiqə qol vursun, çatmıram. Çıxıb gələk boğaydı, o jitirəcəkdi. Üçü keçdi, moment keçdi. İndi uşaqlar, Atabaron oynamırıq. Əli, nə olub sənə, yorgun sən nəsə? Sıxırıq onların öz meydançalarını. O olsun da uzun vuracaq, qabağa vuracaq. Amma, yəni top oyun geçişatında daha artıq müdafiə oynamırıq, sıxırıq olar. Başa düşdüyüz və topu aldıq, dedik ki, onlar bizə presin gelinə qoymulmaq bu oyunu. Siz də onları qoymuşsunuz, Mamedləri də çalışan vıraq. Əkbər, arxada tanıyıq, ağrıyı səhə həsmə yaxınlaşıq. Bax, 2-0 şok deyil. 0-0-dan başladı. 0-0. Çıxırıq təzlər, həmən şey oyunumuzu oynuyuruq. Aydın deriz, həmən oyunu. Təmirlan. Alıb. Bək ayağı qoxmaya, əzilməkdən qoxmaya. Qoxacaqsınız, əziləcəksin. Başa üçün, mübarizə görsənsin. Onların tərəfi bizim qapı ağzında iştirafları yığışdırın. Orxan. Fol olur orada. Folları da yığışdırın. Biliyorsunuz, aydınlar. Əli, dala heç kömək eləmişsən, problem olmaz. Elə o sizi sağdan başlar. Sən birinci qol konkret səndən başlar. Götürdün dala. Dala sənə mən bir əftə işləmişim ki, qabağı oynayır. O dala başlamağından zibri çıxır, qabağa oynayır. Emin, yaxşıdır, topu saxla, bana gəlirlər. Məni seyirəm burada, boşu git kimi fırlandım. Nöş fırlandım, vaxtında görsəydim, bu qaçır dağı. Verim. Mənə lazım ki, sənə top rəhbərin var, hər şey super. Döndün, tap, əliyi əli seyirəm. Tap. Aydın, yaxşıdır, pas yaxşıdır. Burada iştiraflar biz vırırıq, biz ancaq ayaq etsin. Ayağa, advor, pas qatayım, top əmək qatayım. Qarşı, top bizdə qalsın, daim bizdə qalsın, onları topsuz qoyaq. Ruslan, sən də, biraz toplara, pasları bir dənə əliyə pas satmı. Əli, sən, güzəl, güzəl. Əli, top Ruslan'dan, əli, təkdə qədər geniş açın. Geniş açın, və zücüncüsü görsün. Yaxın, o, pas getdi onunla, o, oyunu tutdu. Yetəyiz qayır, tez ucu onun üçün. Tək qayıdırsan üçü bu. Yaxınlaşdır bir dənə də onun üçün. Fərid-i çağrı yanıva. Fərid, qoşuldu zataqada, qayıda bilmirsən, sən qayıdırsan onun yerinə. Onu sən çalış, satdırız yerinə. Aydın da hissə. Həmən momentlərdən də istifadə edin. Ayaq, biraz yaxınlaşın. Yaxşıdır, amma tələsin. Başa düşdün, tələsin. Başa düşdün sən. Yaxşıdır, birinci topda birincisən, əyəla. Muaxirədə, dəqiq pas olsun. Belə durmadın, belə səhv qədri, yenə səhv durursan. Özdə burda ortalıqda durur, ortalıqda durma, Ruslandadır. Burda, bana beləcənə dur, belə dur ki, bura alarsan da gedəsən. Sən neysə, sən belə durursan, qəbul elədir, bir götürürsən dala, dala. Dala yox, yığış dala oynamaq, oynama dala.
qabağa oynarsın. Ancaq və ancaq qabağa oynar. Əli, Əli, kim oğlan şotu yaddan çıxardı. Elə bir ki, biz uluruq ki, şot ümumiyyətlə yaddan çıxsın, şotu oynamırıq. Bu 25 dəqiqəni klasikla oynayırıq. Öz oyuncumuzu. Əla, qabdanəncə çıxırıq, mübarizə. Qələbən mübarizə, adı nə? Əli. Davar. Ты не отбирай, ничего страшного. Ты отбирай. Ты отбирай. Быстрее, быстрее, чтоб быстрее было у меня. Центр заходит, баглисы, что за меня? Лезет алло, Микин, біраз юрейли, стейли. Готур, içeri гей топна, пас вер, ойна. Özve ина. İnan özve. Durдук аяга. Давай, кетти, давай.